Salam əziz tamaşaçılar. Dərs saatı verilişi Hədəf Liseyinin dəstəyi ilə efirdədir. Bugün biz riyaziyyatdan çevre və dairə mövzusunu davam edəcəyik. Çevre və dairə mövzusundan bizdə çevrədə mütənasib parçalar, toxunan və kəsənin xassələri, çevrənin daxilinə və xaricinə çəkilmiş çox bucaqlar hissələri qalıb. İndi biz bir teoremdən başlayacağıq. Çevrənin AB və CD vətərləri M nöqtəsində kəsişirsə, bu zaman AM vurulsun MB bərabər olacaq CM vurulsun MD-yə. İndi isə bir misalımıza baxacaq. AB və CD vətərləri M nöqtəsində kəsişir, CM-i tapın. Biz burada görürük ki, bizdə BM 3 cm, AM 8 cm, MD 6 cm verilmişdir. CM-i axtarırıqsa biz CM-ə bir X deyirik və biz bayaqki xəssəmizdən istifadə edərək yazırıq ki, 3 vurulsun 8 bərabər olacaq 6 vurulsun X-a. Buradan biz alırıq ki, 24 bərabərdir 6 X-a, X də bərabər olacaq 4-ə. Deməli, CM hissəsinin uzunluğu 4 cm imiş. Çevrə xaricində götürülmüş nöqtədən AC və AY kəsənləri çəkilərsə, bu zaman AB vurulsun AC bərabər olacaq AD vurulsun AY-yə. Çevrənin xaricində götürülmüş nöqtədən toxunan və kəsən çəkilərsə, kəsənin öz xarici hissəsi ilə hasili toxunanın kvadratına bərabərdir. Yəni, bizdə toxunanın kvadratı AT kvadratı bərabər olacaq AB vurulsun AC-yə. Nümunəmizə baxaq. MK 6 cm, MP 9 cm olarsa MN-i tapın. Biz görürük ki, bizdə MK toxunandır, MP isə kəsəndir. Deməli, bizdə düsturumuza əsasən bilirik ki, yazacağıq MK-nın kvadratı bərabərdir MN vurulsun MP-yə. Burada biz MK-nı bilirik ki, 6-dır. 6-nın kvadratı bərabər olacaq MN-i bilmirik. MN vurulsun, MP isə 9 cm-dir. 36 bərabər olacaq MN vurulsun 9. Biz buradan alırıq ki, MN bərabər imiş 36 bölünsün 9, yəni 4 cm. İndi isə biz daxilə və xaricə çəkilmiş çevrələr haqqında danışacağıq. Bütün tərəfləri eyni çevrə üzərində olan çoxbucaqlıya, çevrə daxilində çəkilmiş çoxbucaqlı, çevrəyə isə çoxbucaqlının xaricinə çəkilmiş çevrə deyilir. Bu şəkillərimizdə görürük ki, ABC 3 bucağı çevrə daxilinə çəkilmiş 3 bucaqdır. Burada D, Y, G, F 4 bucaqlısı çevrə daxilinə çəkilmiş 4 bucaqlıdır. Burada L, H, I, R, K 5 bucaqlısı çevrə daxilinə çəkilmiş 5 bucaqlıdır. Əgər çox bucaqlının bütün tərəfləri çevrəyə toxunursa, onu xaricə çəkilmiş çox bucaqlı, çevrəyə isə çox bucaqlının daxilinə çəkilmiş çevrə deyilir. Bu şəkilimizdə görürük ki, burada çevrə 3 bucağın daxilinə çəkilmiş çevrədir. Burada isə çevrəmiz 4 bucaqlının daxilinə çəkilmiş çevrədir. İndi isə 4 bucaqlının daxilinə və xaricinə çəkilmiş çevrələrin müəyyən xassələrinə baxaq. Deməli, daxilə çəkilmiş 4 bucaqlının qarşı bucaqlarının cəmi 180 dərəcəyə bərabərdir və yaxud da tərsinə, qarşı bucaqlarının cəmi 180 dərəcə olan 4 bucaqlının xaricinə çevrə çəkmək olar. Şəkildə görürük ki, bizdə bir çevrə verilib və daxilinə bir trapesiya çəkilmişdir. Burada A və S, yəni qarşı bucaqların cəmi 180 dərəcə olacaq və yaxud da B və D, qarşı bucaqların cəmi olacaq 180 dərəcə. Xaricə çəkilmiş 4 bucaqlının qarşı tərəflərinin cəmi bərabərdir və yaxud da tərsinə, qarşı tərəflərinin cəmi bərabər olan 4 bucaqlının xaricinə çevrə çəkmək olar. Yenə şəklimizdə görürük ki, bir çevrə verilib və onun xaricinə bir 4 bucaqlı çəkilmişdir. Burada AB üstə gəlinsin DC, yəni qarşı tərəflərin cəmi bərabər olacaq AD üstə gəlinsin BC, qarşı tərəflərin cəminə. Bir misalımıza baxaq, çevrə daxilinə çəkilmiş 4 bucaqlının 2 qarşı bucağı 5/7 nisbətində olarsa, onları tapın. Biz dedik ki, çevrə daxilinə çəkilmiş 4 bucaqlının qarşı bucaqlarının cəmi 180 dərəcə olacaq. Yəni, 5/7 nisbətindədirsə, biz bu bucaqları 5K və 7K olaraq götürürük və biz bilirik ki, bunların cəmi 180 dərəcəyə bərabərdir. Buradan alırıq ki, 12K bərabər olacaq 180-ə
Buradan da K bərabər olacaq 180 bölünsün 12, yəni 15. Bıçaqlarımızın dərəcə ölçüsünü tapmaq üçün biz 5-i 15-ə vurmalıyıq, olacaq 75 dərəcə bir bıçağımız. Digər bıçağımız isə olacaq 7 vurulsun 15, yəni 105 dərəcə. Gördüyümüz kimi 75 üstə gəlinsin 105, olacaq 180 dərəcə. Digər bir misalımıza baxaq. Oturacaqları 6 cm, 1 cm və bir yan tərəfi 4 cm olan trapesiyanın daxilinə çəkilmiş çevrənin uzunluğunu tapın. İlk öncə biz bir trapesiya çəkirik. Oturacaqları 1 cm və 6 cm-dir və bir yan tərəfi 4 cm-dir. Biz bayaq dediyimiz xəstəyə əsasən bilirik ki, əgər 4 bıçaqlının daxilinə çevrə çəkilibsə, deməli, qarşı tərəflərin cəmi bir-birinə bərabərdir. Yəni, biz buradan alırıq ki, 1 üstə gəl 6-7 cm-dirsə, 4 və digər yan tərəfi olmalıdır 3 cm ki, cəmləri bir-birinə bərabər olsun. 1 üstə gəl 6-7, 4 üstə gəl 3-7 cm olacaq. Və bizdə deyilir ki, daxilə çəkilmiş çevrənin uzunluğunu tapın. Biz bilirik ki, çevrənin uzunluğunu tapmaq üçün biz onun radiusunu bilməliyik. Əgər biz buradan çevrənin diametrini çəksək, bu bir hündürlükdür. Biz bunu paralel köçürdürük çevrənin yan tərəfinə və bu tərəfə də köçürdürük və burada 2 dənə düzbucaqlı 3 bucaq əmələ gəlmiş olur. Biz bilirik ki, yuxarı hissə 1 cm-dirsə, aşağı hissə olacaq yenə 1 cm. Biz buranı x götürsək, yerdə qalacaq 6 çıxılsın 1, yəni 5. Bura x-dirsə, bura olacaq 5 çıxılsın x. Bura hündürlük, burada hündürlük. Deməli, bizdə 2 dənə düzbucaqlı 3 bucaq əmələ gəldi. Və biz bilirik ki, Pifaqor teoreminə əsasən, katetlərinin kvadratları cəmi bərabər olacaq hipotenuzun kvadratına. Yəni, x kvadrat üstə gəlinsin, h-ın kvadratı bərabərdir 4-ün kvadratına. Digər 3 bucağımızda isə 5 çıxılsın x-ın kvadratı, üstə gəlinsin h-ın kvadratı bərabər olacaq 3-ün kvadratına. Biz buradan alırıq ki, h kvadratı bərabərdir 4-ün kvadratı çıxılsın x-ın kvadratına. Buradan isə alırıq ki, h kvadratı bərabərdir 3-ün kvadratı çıxılsın 5 çıxılsın x-ın kvadratına. Deməli, bunlar bir-birinə bərabərdir və biz 4-ün kvadratı çıxılsın x-ın kvadratını bərabərləşdirməliyik 3-ün kvadratı çıxılsın 5 çıxılsın x-ın kvadratına. Biz bilirik ki, 4-ün kvadratı 16, 16 çıxılsın x-ın kvadratı bərabərdir 9 çıxılsın. 5 minus x-ın kvadratını qarşıdakı mənfini nəzərə alaraq açırıq. Yəni, çıxılsın 25, üstə gəlinsin 10x, çıxılsın x kvadratı. Biz buradakı x kvadratlarını islah edirik və nəticədə alırıq ki, 10x bərabərdir 32. Biz buradan alırıq ki, x bərabər imiş 3,2. Deməli, x-i 3,2 aldıqsa, yenə Pifaqor teoreminə əsasən, biz buradan hündürlüyü tapmalıyıq. 4-ün kvadratı bərabərdir, h-ın kvadratı üstə gəlinsin 3,2-nin kvadratına. Buradan biz alırıq ki, h-ın kvadratı bərabərdir, 4-ün kvadratı çıxılsın 3,2-nin kvadratı. Buradan biz alırıq, h-ın kvadratı bərabərdir 5,76. 5,76 da biz bilirik ki, 2,4-ün kvadratıdır. Biz buradan aldıq ki, h bərabərdir 2,4. Biz bayaq qeyd eləmişdik ki, bu h bizim çevrəmizin diametridir. Deməli, biz çevrənin uzunluq düsturunu burada qeyd eləyirik. C bərabərdir, pi vurulsun D. Biz diametri bildiyimizə görə 2,4 bizim çevrəmizin uzunluğu olacaq 2,4 pi. İndi isə biz çevrə daxilinə və xaricinə çəkilmiş üç bucaqlar haqqında danışacağıq. Əgər çevrə üç bucağın bütün tərəflərinə toxunursa, ona üç bucağın daxilinə çəkilmiş çevrə deyilir. Üç bucağın daxilinə çəkilmiş çevrənin mərkəzi onun tənbölələrinin kəsişmə nöqtəsidir.
Üç bucağın daxilinə çəkilmiş çevrənin radiusu onun tərəfləri ilə bu cür ifadə olunur. Kiçik r bərabərdir, kök altında p vurulsun, p çıxılsın a, vurulsun, p çıxılsın b, vurulsun, p çıxılsın s, bölünsün p-yə. Və bu da bərabərdir, s bölünsün p-yə. Buradakı p yarım perimetridir, yəni p bərabərdir a üstə gəl, b üstə gəl, s bölünsün 2-yə. Digər bir düsturumuz isə r bərabərdir, 2s bölünsün A üstə gəl, B üstə gəl, S-yə. Əgər bizim üç bucağımız düz bucaqlı üç bucaqdırsa, bu zaman onun radiusu A üstə gəl, B çıxılsın, S bölünsün 2 şəklində ifadə olunur. Burada A və B katetlər, S isə hipotenuzdur. Misalımıza baxaq. Katetləri 15 cm və 20 cm olan düz bucaqlı üç bucağın daxilinə çəkilmiş çevrənin radiusunu tapın. Bayaqki düsturumuzu bir də xatırlayaq. R bərabərdir A üstə gəl B çıxılsın S bölünsün 2. Biz burada A və B katetlərini bilirik. Ancaq S hipotenuzunu bilmirik. Yenə bunu biz Pifaqor teoremindən yola çıxaraq tapırıq. Biz bilirik ki, 15-in kvadratı üstə gəlinsin 20-nin kvadratı bərabərdir S kvadratı. Və biz buradan alacaq 225 üstə gəlinsin 400 bərabərdir S kvadratı, 625 bərabərdir S kvadratına. Buradan alırıq ki, S bərabər imiş 25-ə. Deməli, hipotenuzumuzun qiymətini tapdıqdan sonra düsturumuzda gəlirik, yerinə qoyuruq. Katetlərin cəmi 15 üstə gəlinsin 20, çıxılsın hipotenuzumuz, yəni 25 bölünsün 2. 35 çıxılsın 25, 10 eləyir, onu da 2-yə bölsək, biz buradan alarıq ki, üç bucağın daxilinə çəkilmiş çevrənin radiusu 5 cm imiş. İndi isə üç bucağın xaricinə çəkilmiş çevrədən danışacağıq. Üç bucağın bütün təpələrindən keçən çevrəyə onun xaricinə çəkilmiş çevrə deyilir. Üç bucağın xaricinə çəkilmiş çevrənin mərkəzi onun tərəflərinin ortasından çəkilmiş perpendikulyarların kəsişmə nöqtəsidir. Üç bucağın xaricinə çəkilmiş çevrənin radiusunun onun tərəfləri ilə ifadəsi bu cürdür. Böyük R bərabərdir. A vurulsun, B vurulsun, S bölünsün. 4 vurulsun kök altında P vurulsun, P çıxılsın A, vurulsun P çıxılsın B, vurulsun P çıxılsın S. Bu da bərabərdir. A vurulsun, B vurulsun, S bölünsün 4S. S burada sahədir. Düz bucaqlı üç bucaqda isə xaricinə çəkilmiş çevrənin radiusu bərabər olacaq S böl 2-yə. Yenə də burada S hipotenuzdur. Misalımıza baxaq. Təpədəki bucağı 120 dərəcə, yan tərəfi 4 cm olan bərabər yanlı üç bucağın xaricinə çəkilmiş çevrənin radiusunu tapın. Biz burada köhnə dərslərimizə qayıtmalıyıq, sinuslar teoremindən istifadə eləməliyik. İlk öncə şəkilimizi çəkirik. Bizdə deyir ki, təpədəki bucağı 120 dərəcədir, qeyd edirik və bərabər yanlı üç bucaqdır. Deməli, digər bucaqları 30 dərəcə olacaq. Və biz burada yan tərəfinin 4 cm olduğunu bilirik. Biz sinuslar teoremi haqqında danışarkən demişdik ki, A bölünsün sinus alfa bərabərdir. B bölünsün sinus beta bərabərdir. S bölünsün sinus gamma, o da bərabərdir 2 vurulsun xaricə çəkilmiş çevrənin radiusu. Biz burada tərəfi bilirik və onun qarşısındakı bucağı biliriksə, deməli biz xaricə çəkilmiş çevrənin radiusunu tapa bilərik. Tərəfimiz 4 cm-dir, bölünsün sinus 30 dərəcə bərabərdir 2 vurulsun r. Biz bilirik ki, sinus 30 dərəcə 2-də 1-dir və buradan alırıq ki, 4 bərabərdir, 2R vurulsun 2-də 1, radiusumuzu alırıq ki, radiusumuz bərabər imiş 4 cm. İndi düzgün çox bucaqlının daxilinə və xaricinə çəkilmiş çevrələr və onların radiuslarını hesablamaq üçün düsturlardan danışacaq. Deməli, ilk öncə qeyd eləməliyik ki, bütün bucaqları və tərəfləri bərabər olan çox bucaqlıya düzgün çox bucaqlı deyilir. Və istənilən düzgün N bucaqlının daxilinə və xaricinə çevrə çəkmək olar və bu çevrələrin mərkəzləri üst-üstə düşür. Şəkilimizdə də görürsünüz ki, bir çevrə verilib, içərisində bir düzgün çox bucaqlı verilib və onun içərisində də bir çevrə verilib. Deməli, birinci çevrəmiz xaricə çəkilmiş çevrədir, ikinci isə daxilə çəkilmiş çevrədir.
Düzgün en bucaqlıda AN, yəni onun bir tərəfi, böyük R və kiçik R kəmiyyətlərindən hər hansı biri məlum olduqda, o birlərini də tapmaq mümkündür. Bu əlaqəni tapmaq üçün çox bucaqlının O mərkəzini onun təpə nöqtələri ilə birləşdiririk. Şəklimizdə də görürsünüz. Bu zaman çox bucaqlı bir-birinə bərabər olan N sayda bərabər yanlı üç bucağa bölünür. Və biz buradan düzgün çox bucaqlının tərəfini AN, onun daxilində çəkilmiş çevrənin radiusunu kiçik R və xaricində çəkilmiş çevrənin radiusunu böyük R hərfi ilə işarə etsək, müəyyən düsturlar almış olacaq. AN bərabərdir 2 vurulsun böyük R sinus 180 dərəcə bölünsün nənə. İkinci düstur, AN bərabərdir 2 vurulsun kiçik R tangens 180 dərəcə bölünsün nənə. Üçüncü düstur, R bərabərdir, kiçik R, yəni daxilə çəkilmiş çevrənin radiusu bərabərdir, böyük R, yəni xaricə çəkilmiş çevrənin radiusu vurulsun, kosinus 180 dərəcə bölünsün N. Bir də deyirik ki, bu düsturlar onu göstərir ki, AN, yəni tərəf, böyük R, yəni xaricə çəkilmiş çevrənin radiusu və yaxud da daxilə çəkilmiş çevrənin radiusu bu kəmiyyətlərdən hər hansısa biri məlum olduqda biz digərlərini tapa bilərik. Buradan çıxan müəyyən nəticələrimiz var ki, biz N bərabərdir 3, 4 və 6 olduqda həmin nəticələrə baxırıq. N bərabərdir 3 olarsa, A 3 bərabər olacaq. 2 R vurulsun sinus 180 dərəcə bölünsün 3-ə, bu da bərabərdir. 2 R vurulsun kök altında 3 böl 2, yəni kök altında 3 R-ə. Nəticə olaraq A 3-ü biz kök altında 3 R-ə bərabər olduğunu qeyd edə bilirik. A3 bərabərdir 2 R tangens 60 dərəcə, bu da bərabər olacaq 2 kökdə 3 R-ə. Üçüncü isə böyük R bərabər olacaq 2 vurulsun R-ə. N bərabərdir 4 olarsa halına baxırıq. Yenə də biz N-in yerinə 4 qoyuruq və alırıq ki, A4 bərabərdir 2 vurulsun böyük R sinus 45. Biz də bilirik ki, sinus 45 kök 2 böl 2-dir və buradan alırıq ki, A4 bərabərdir kök altında 2 vurulsun böyük R. Digər düsturla ifadə eləsək, A4 bərabər olacaq 2 R tangens 180 dərəcə böl 4, yəni 2 vurulsun kiçik R-ə. Üçüncü isə böyük R bərabər olacaq kök altında 2 vurulsun kiçik R-ə. Əgər N bərabərdir 6 olarsa, A6 bərabər olacaq 2 R sinus 180 dərəcə böl 6, yəni 2 R sinus 30 dərəcə bilirik 2-də 1-dir və buradan aldıq ki, 6 bucaqlı da tərəf xaricə çəkilmiş çevrənin radiusuna bərabər olur. Digər düsturla ifadə eləsək, A6 bərabərdir 2 R tangens 180 dərəcə böl 6, yəni 2 kökdə 3 R-ə. Böyük R isə bərabər olacaq 2 kökdə 3 R bölünsün 2-yə. Yenə bir misalımıza baxaq. Tərəfi 5 cm olan düzgün 6 bucaqlının xaricinə çəkilmiş çevrənin uzunluğunu tapın. Biz bayaqki düsturumuzda qeyd elədik ki, A6 bərabərdir R-ə, yəni 6 bucaqlının xaricinə çəkilmiş çevrənin radiusu onun tərəfinə bərabər olur. Və biz buradan alırıq ki, bizim çevrəmizin radiusu 5 cm imiş. Biz də bilirik ki, çevrənin uzunluğunu tapmaq üçün uzunluq düsturu 2πr və yaxud da πd-dir. Və burada R-in yerinə 5 cm qoysaq, 2π vurulsun 5 və alacaq cavab 10π. Deməli, çevrəmizin uzunluğu 10π olacaq. Bununla da dərsimiz başa çatdı. Xatırladaq ki, dərs saatı verilişi Hədəf Liseyinin dəstəyi ilə hazırlanır. Sağ olun!